Çok hörmətli dostlar, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə mən buradan müraciət ünvanlamaq istəyirəm və Mehriban xanıma buradan müraciətim var ki, çok hörmətli İlham Əliyev, çok hörmətli Mehriban xanım, mən buradan sizə bir video müraciət ünvanlayacağım. Deməli, mənim bir video çıxışım oldu. Deməli, mənim şəhid anası Zamanov Günlar Kürdəmir rayonu Qaracalı kəndində yaşayır. Dövlət prezidentinin sərəncamına uyğun olaraq bizə qardaşım şəhid olduğu üçün Zamanov Günlara 2020-ci ildə mənzillə təminlə bağlı müraciət etmişdi. Bu müraciətə əsasən bizə mənzil tikiləcək və bununla bağlı mən Heydər Əliyev fonduna müraciət etdim ki, bizə həyətyanın torpaq sahəsi ayrılsın. Bu həmin şəhid ailəsi üçün tikiləcək evin həmin torpaq sahəsində tikilsin. Və bununla bağlı biz Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun Cəfərov müəlliminə müraciət etdi. O bizim üçün bu torpağı, buranı çox əlverişli bilib, buranı. Çox hörmətli İlham Əliyev, çox hörmətli Mehriban xanım, sizdən bir şəhid qardaşı kimi sizdən bir xahişim var. Əgər bu günlərim bu şəhid anasını biz bu ərazidə ev tikib yaşasa, sizin üçün sizə bir müraciətimiz olar ki, necə məsləhətdir? Bizə Kürdəmirin icra başçısı bu yeri məsləhət görüb. Əgər sabahlarım siz bu həmin ərazidə ev tikiləsi olsa, burada bizim problemlərimiz daha da çoxalacaq. Çünki nəyə görə? Həmin ərazidə ev tikilsə, biz sizə müraciət edəcəyik ki, bizə yol çəkin. Baxın, hal-hazırda bu yolun çəkilməsi üçün əlavə vəsait ayrılmalıdır. Bizə kommunal üçün, işıq çəkilməsi üçün əlavə dirək. Yəni, burada heç bir işıqdan söhbət gedə bilməz. O tərəflərdə bir ev tikilib. Həmin evin sahibi də, yəni, ürək partladı, çəklikdən dünyasını dəyişdi, öldü. Yəni, onun da heç işığı yoxdur. Yəni, sabahların bura qat çəkilsə, yəni, əlavə problemlər yaranacaq. Yəni, biz də hansısa bir orqana müraciət eləyəndə 10 saat deyirlər ki, şəhidlik statusundan istifadə edirsiniz, şəhid ailəsi olduğunuzdan istifadə edirsiniz. Biz şəhid ailəsindən istifadə etmirik. Mənim qardaşım Qarabağ döyüşünə qatılanda 15 yaşı vardı. 15 yaşı təzə tamam olmuşdu, 16 yaşına keçmişdi. Mənim qardaşımı vətən, xalq, namus, qiriyyət, vicdan çəkib vətəni qorumağa gedib. Bugünkü gündə Kürdəmirin icra başçısı bizə zülm eləyir. Kürdəmirin icra başçısı mənim şəhid anamın Zamanov Günlərin qəsrinə durub. Mən Zamanov Elbruz Fərhadoğlu ilə şəxsi ədavət aparıb. Mənim heç bir ali təhsilim yox. Mən icra başçısı işləyən deyiləm. Mən polis rəisi işləyən deyiləm. Ancaq hal-hazırda Kürdəmirin icra başçısı bizə çox pis münasibət bəsləyir. Bizi ilə maraqlanmır. Heç bizim dərdimizə şərik olmur. Biz nə qəbula gedirik. Bizə başqa söhbətlər təkif edir. Yəni, xayş edən İlham Əliyev, cənab prezident, sizdən bir xahişim var ki, bizə köməklik göstərəsiniz.